Aziz Şuşa, sen azatsan. Aziz Şuşa, biz kaydımışız. Aziz Şuşa, biz seni dirçeldeceğiz. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycan prezidentinin Şuşaya yolu bax belə başladı. Şuşasız bizim işimiz yarımçıq olar, deyən Ali Baş Komandan İlham Əliyev üçün bütövlükdə Qarabağ həlli vacib olan ən birinci məsələ idi. Çıxış etdiyi rəsmi tədbirlərdə də, Dünya Azərbaycanlılarının Həmrəylik Günü, Novruz Bayramı kimi əhəmiyyətli bayramlarda da nitqini Qarabağın üzərində qururdu. Miqyasından asılı olmayaraq, bütün çıxışlarının başlanğıcını da, sonluğunu da Qarabağa bağlayırdı. Həm ölkədə keçirilən beynəlxalq tədbirlərdə, həm də xarici ölkələrdə qatıldığı əhəmiyyətli tədbirlərdə Qarabağın Azərbaycanın ayrılmaz hissəsi olduğunu dəfələrlə vurğuluyordu. Lakin 2019-cu ildə Soçidə keçirilən Valdai forumunda beynəlxalq auditoriya qarşısında Qarabağ Azərbaycandır nida deməklə vəziyyəti kökündən dəyişdi. Так что Карабах это Азербайджан и восклицательный знак. Qarabağı düşmən tapdağından azad etmək üçün güc nümayiş etdirdi və hərəkətə keçdi. Bununla Ali Baş Komandan qarşısına hədəflər qoydu. Bu hədəflər onu Qarabağa, Şuşaya aparan yol oldu. Beləliklə, sentyabrın 27-sində başlayan vətən müharibəsi noyabrın 10-unda Azərbaycanın parlaq qələbəsi ilə başa çatdı. Gördülər bizim gücümüzü. 44 günlük müharibədən qalib komandan kimi çıxan Prezident İlham Əliyevin yenilməz iradəsi, prinsipiallıq və qətiyyəti, Azərbaycan xalqının milli maraqlarını müdafiə etməsi, diplomatik məharəti, məqsədyönlü siyasəti başlıca rol oynadı. Həqiqətləri dünya ictimaiyyətinə çatdırmaqla Azərbaycanın səsi oldu. Qələbədən sonra İlham Əliyev qalib komandan kimi Füzuli və Cəbrayıl rayonlarına getməklə Qarabağa ilk səfərini reallaşdırdı. Ümummilli lider Heydər Əliyevdən sonra Qarabağa gedən ikinci dövlət başçısı kimi yaddaşlara həkk olundu. Bununla da prezidentin Qarabağa səfəri intensiv hal aldı. Növbəti səfəri Ağdam, ardınca Qubadlı və Zəngilan oldu. Bir də bugünkü Şuşa səfəri. Amma bu, prezidentin Şuşa işğaldan azad olunandan sonra ilk səfəri hesab olunur. Ali Baş Komandanın Şuşaya ilk səfəri 1982-ci il, yanvarın 14-də ümummilli lider Heydər Əliyevlə birlikdə reallaşıb. Dövlət başçısı bugünkü Şuşa səfərində 39 il əvvəl Natəvan bulağının qarşısında çəkdirdiyi fotonu nümayiş etdirib. Beləliklə, İlham Əliyev həm xalqının Qarabağ arzularını reallaşdıran sərkərdə kimi, həm də atasının vəsiyyətini yerinə yetirən övlad kimi tarixə yazıldı. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu, böyük qələbədir. Və şəhərlərimizin, ulu öndərin ruhu şaddır bugün.